Adın nədir? Məsum. Hə? Məsum. Nə? Məsum. Məsum? Neçə yaşın var? Məsum neçə yaşın var? Məsum neçə yaşın var? Hə? 32. Balaca sənsən? 300 də eyni cavabdan gəlmişsiniz bu qıza? Hə? Yaxşı, düş aşağı. Beyinci Yahya qalx beyninə qızım. Yahya qalx beyninə. Hə, sakit ol. İncitmək istəmirəm sizə. Sakit dur. Azda deyəcəm sizi. Yahya beynindəsən? Tanış mənə. 103 yaşın var sənə? Subaysan da. Göndərim Kəbəyə sənə. Göndər get dostlarım yanına. Şeytana alət olma. Şeytan səni öldürəcək yoxsa. Qorxursan, iblisən. Hə? Qorxma, mən səni azad edirəm. Qorxma. Dostlarımı çağırıb baxırsınız. Bax Kəbəyənin içindən. Qorxma, sakit ol. Sizdən əvvəl onu 100 nəfərə yaxın göndərmiş, 50 nəfərə. Yaxına gəlin dostlarım. Əs-səlamu aleykum, ya müminəcin. Yaxınlaşın, göstərin sizi. Abco, yaxınlaş. Xənnas, yaxınlaş. Dəcil, yaxınlaş. Mehin, yaxınlaş. Görürsən? Görürsən? Hə? Görürsən cinləri? Hə? Pis yaşırlar, yaxşı. İbadət edirlər. Tamam. Sən də tövbə elə, müsəlman ol, get onların yanına. Get ailə qur, qiyamət günü görüşərik. Onu da öldürəcəm sənə. Məcburam. Ya çıxırsa, müsəlman olsa ya da mən səni öldürürəm. Allaha təslim ol, şeytənə alət olma. Allah sizi buna yaratmayıb. Allah Azə və Cəllə buyurur, وَمَا خَلَقْتُ جِنَّ وَاِنْسِ اِلَّا لِيَعْبُدُونَ Mən cin və insanları mənə ibadət üçün yarattım. Siz ibadət üçün yaranmışsınız. Üçünüz də eyni qəbilədənsiniz. Hə? Eyni qəbilədənsiniz. Biri sən qəbilə bizim adın. Yox? Hə? Bax, sənə Allahın dinində dəvət edirəm. Ya təslim ol, müsəlman ol, ya da öldürüm sizi. Niyə olmur ki? Niyə? Kafirsən? Dinin var, kafirsən. Dinin var, kafirsən. Yahya, kafirsən, yox, dinin var. Kafirsən, nədir? Hə? Müsəlman olmazsın. Müsəlman bədəndə nə işi var? Kafir. Bilmirsən, haramdır bədəndə olmağın. Hə?